Chicago Universitetinin alimləri bildiriblər ki, insanların hansı fəaliyyət növündən daha çox zövq aldıqlarını araşdırıblar. Məlum olub ki, insanın özünün yaxşı hiss etməsi və yüksək əhval-ruhiyyədə olmasının başlıca sirri gün ərzində qısa müddətdə də olsa yaradıcı bir işlə məşğul olmağındadır. Eksperimentdə Yeni Zelandiyadan olan 600 sakin iştirak edib, könüllülərə 2 həftə müddətində yazdıqları gündəliklərdə həyatlarında baş verən bütün hadisələri qeyd etməyi tapşırıblar. Onlara həmçinin də yaradıcı fəaliyyət ilə məşğul olduqda və olmadıqda müşahidə etdikləri emosional vəziyyətlərinin səviyyəsini də qeyd etmək tapşırığı verilir. Nəticədə, alimlər müəyyən ediblər ki, yaradıcılıq bir çox insanlar üçün müsbət emosiyaları oyadan amillərdən biridir. Yaradıcılığı həyatımıza daxil etmək düşünülən qədər də çətin deyil. Bunun üçün monoton iş prosesindən sonra kulinariya, rəqs və ya şəkil çəkməklə məşğul olmaq kifayət edər.